İlk olaraq Blum botunu işə salmalıyıq. Bunu etmək üçün Telegramda Blum lövhəsinə gedirəm. İndi isə Launch Blum düyməsini basıram. Düyməni basdıqdan sonra Blum botu açılacaq və biz başlamağa hazırıq. İndi Blum işə salındı, növbəti addım onu ton cüzdanıma qoşmaqdır. Blum botunda parametrlərə gedib Connect Wallet seçimini seçirəm. Qarşımıza ton cüzdan məlumatlarını daxil etməyimizi istəyən bir pəncərə çıxacaq. Məlumatlarımı daxil edərək Connect düyməsini basıram. Connect düyməsini basdıqdan sonra cüzdanınızın Blum-la uğurla qoşulduğunu bildirən bir təsdiq mesajı görəcəksiniz. Cüzdan balansınızı da Blum botunda görə bilərsiniz. Bu o deməkdir ki, qurulum tamamlandı və davam etməyə hazırıq. İndi hər şey qoşulub, gəlin dəvət linkini dostlarınızla paylaşmağa keçək. Bot menüsünda Invite Friends seçiminə klikləyəcəyim. Burada mənə məxsus unikal dəvət linkini görəcəm. Linki kopyalayıb dostlarımla sosial mediada və ya mesajlaşma proqramlarında paylaşacağım. Kimsə bu linklə qoşulduqda əlavə Blum coinləri qazanacaqsınız. YouTube-da videoya baxdıqdan sonra bir neçə digər videonun da mövcud olduğunu görəcəksiniz və hər bir video üçün 250 coinə qədər qazana bilərsiniz. Lakin videoya baxdığınızı təsdiqləməli və video şərhlərindəki Blum açar sözünü kopyalayaraq təsdiqləmə bölməsinə yapışdırmalısınız. Oyun sadə, amma həyəcan vericidir. Müəyyən bir vaxt ərzində mümkün qədər çox düşən əşyaları tutmalısınız. Tutduğunuz hər əşya balansınıza Blum xalları olaraq əlavə olunur və bu xallarınızı daha sürətli toplamağa kömək edir. Oyunu telefonda oynamaq tövsiyə olunur, çünki daha asandır. Bota qeydiyyat linki açıqlamalar bölməsində və yorumlarda sabitlənib. Və bu qədər. İndi Blum-u necə işə salmağı, cüzdanınızı necə qoşmağı, dəvət linkinizi necə paylaşmağı, təsdiqləməni necə keçməyi və daha çox qazanmağı necə başlamağı bilirsiniz. Bu video sizə faydalı olduysa, bəyənməyi, şərh yazmağı və abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videoda görüşənədək.